Binəqədi rayonu, 28 may qəsəbəsi 4-cü küçə, 3-cü paraleldə yaşayan sakinlər yolsuzluqdan əziyyət çəkirlər. Məhəllədə asfalt yoxdur. Buna görə də vətəndaşlar tozun əlindən küçəyə çıxa bilmirlər. Bizim problem yol problemlərdir. Yəni, uşaqlar məktəbə gedib gələ bilmir. Ümumiyyətlə, yaşlılarımız var. Çətinliyimiz ancaq yoldur. Hamısı bu, o tərəf yol, bu tərəf, bu dörd yolun hamısı bərbat gündədir. Neçə ildir biz burada yaşayırıq. Biz öz gücümüzə, bu daşı da biz öz gücümüzə tökmüşük. Yağış yağanda seli, suyu, palçığı çıxırıq. Bütün hamımız batır, uşaqlarımız batır. Yola gedə bilmirik. Əksəriyyəti yolla keçən, bax, öz qonşularımız, görürsün, uşaqları görəndə maşınla aparır, maşınla gətirilir. Hər il daş, torpaq, beləncənə gah bu çay daşıdır, gah çıngıldır, gah kərpicdir, gah ağlay qırığıdır. Yığırıq öz cibimizdən, öz büdcəmizdən. Yığıb biz küçə düzəldirik. Toz əlindən biz nə küçədə gəzə bilirik, nə evin içində otura bilirik, tozlar gəlib evin içində yedirik, adı pəncərələri biz açıb orada təmiz hava ala bilmirik. Bizdən o tərəfə də, yəni birinci yol dediyimiz küçədə asfaltlanıb, bizdən yenə sola da sarı turba dediyimiz küçədə asfaltlanıb, yəni bizim ərazi hələ də pis gündədir. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mövqeyini öyrəndik. Bilirsiniz ki, qəsəbə daxil küçə və yollar agentliyin balansında olmadığına görə agentlik tərəfindən ora hər hansı bir xidmət göstərilmir. Yalnız investisiya proqramları çərçivəsində söz gedən qəsəbə daxili ərazilərdə təmir bərpa işləri həyata keçirilir. Bununla bağlı yerli icra strukturları tərəfindən adət üzrə təqdimat verilir və investisiya proqramına daxil edildikdə həmin ərazilər üzrə də təmir bərpa işləri tərəfimizdən təmin olunur. Görünən budur ki, sakinlər hələ kələkötür yollarda çox əziyyət çəkməli olacaqlar. Rövşən Tahir, Elvin Muradov.